Rusiyanın Ukraynanın Donetsk vilayətinin Kramatorsk dəmir yolu vağzalının raket ateşinə tutması nəticəsində 30-dan çox sakin ölüb, 100-dən çox insan yaralanıb. Ukrayna dəmir yolu açıq səhmdar cəmiyyətinin dəri heyətinin rəhbəri Aleksandr Kamışin məlumat verib ki, raket sakinlər təxliyə olunan zaman düşüb. Donetsk vilayəti hərbi administrasiyasının başçısı Ukrayna vətəndaşlarını Donetsk vilayətindən çıxmağa çağırıb. Bu arada Rusiya Müdafiə Nazirliyi Ukraynadakı müharibə zamanı Aniks raketindən istifadəyə dair məlumat yayıb. Nazirlik mediaya raketin buraxılışını əks etdirən videonu da təqdim edib.